Salam. Mən Əminənin xalası qızıyam. Bugün səsləndirməni mən edəcəm. Makyajını edib yatıb. Ona görə belə görsənir uşaqlar. Burada harası gedir? Hə, bugün Əminənin imtahan günüdür. Axırıncı imtahan. Əminənin yanında Nisəni görürük. Nisə yağışlı havada elə bir ayaqqabılarım biraz uyğun gəlməyib. Səni qınayıram. Nur Cəfərli yaxsın yağışları var verir bura. Arxada traktor görürəm. Əminə, imtahanına traktor sürməyə getmirsən? McDonald's paketini görüb biraz tətiklənirəm uşaqlar. Quruza düşdüm. Yo. At buya gəldi. Traktor sürmürmüş. Burada dərs oxuyurlar. Şübhəli. Bilmirəm niyə, amma üstündə çox qəşəng bir rahatlıq var. Burada indi insanla dərs oxuyuruq. Vem caixota preparada pra fuder sua safada. Vem sentando na piroca. Onlar orada oxuyur, biz burada. Burada boşdur, orada boşdur. Bilmirəm nə yaxşı. İndi misallar oxuyuruq. Belə. İnşallah yaxşı olur. Axırıncı imtahanımız bundan sonra da çəkdik 15 gün. Bunlar da gəldi, bizə paz oldular indi. Bu paz oldu. Nazlı salam deyil. 5000 adam səni izləyirdi. Bunlar da gəldilər indi. Oxuyuruq. Mən Zeynəbin suallarını, Zeynəb sənin suallarını oxuyuruq. Nazə, bilmirəm. Mən nəsə TikTok'a baxır. Biz amma oxuyuruq. Pardon, indi bizə video göstərir ki, bu nə vaxtsa çəkək. Ne var? Bax tabii. Başışmadı. Videonun haberine bakalım. Çözdürdü. Bir karttan. Ben de iki tane bunu hediye. Hamısı koyur, koymur, biri koyur. Xəciyə bax, ağıllı başlı dərs oxuyurdu. Aferin sənə. Axırda lan. Uşaqlar, baxın görün mən nətər dərs oxuyuram. Yəni bilirəm çox maraqlıdır. Ona görə indi dərs oxuyacağam, sizə baxın. Zeynəblə. Zeynəblə psixolog günlüyü. İndi Zeynəbin ayağına baxın. Qaldır Zeynəb, görsünlər. Buna baxın. Ev qızı. Mənə baxın. Məndə bax uyğundur. Qəhvəyi. Bizi kitabxanadan qovdular çünki biz çox səs-küy eləyirik. Çox danışırıq. Amma məncə yalan danışmaq da. Bəncə arxada obraz indi gedirik. Nisə qabaqdan qaçdı, indi biz də qaçırıq. Deməli, Xədicə, bütün imtahan bir manifest var. Onu evdə hamısından keçir. Manifestindən danış. Yapdınız ama yine manifesto evrene enerji gönderirəm. Bütün belə bir də baxıram Xədicə elə bildiyim suallar düşüb, belə olub, ancaq belə danışır. Bilim sola düşəcək. Düşəcək yox, düşüb deyir. Düşəcək demir, düşüb. Elə danışır. Bu ağıllılar dərs oxuyur. Ağıllı bir. İnşallah geçerim imtihanı. İnşallah geçerim. İnşallah geçerim. Hamısı dərs oxuyur, mən oxumaq istəmirəm. İnşallah 17 alaram. Proje duaya keçib, dərsin başında. Dua? Mən oturanda oxuyuram. Ben okudum. İki dənə deyirəm, ruçka gətirmişəm. Kim edit eləmək istəyir? Kim edit eləmək istəyirsə mənə DM-dən yazsın. Müəllif hüquqları qorunur. Bir dənə də karandaş gətirmişəm. Onu qırıb qoymuşam ki, yerləşsin. Son imtahana demək olar ki, çox hazırlaşmamışam. Ən çox misallarına baxmışam. 17 cür misal müəllim. Bilmirəm, o vərəqin içində yox idi. Mən də onun axtarını tapmadım. Loran sırasıydı. Hər nəsə. İndi bayaqdan oxuyuruq bunu. Nəzarətçilər də bizi gərim. Belə imtahan başlamayıb nəzarət edirlər bizə. Gözləyirik ki, imtahan başlasın, verək qutaraq canımız tutarsın. Çünki axırıncı imtahanımızdır. Mən imtahandan çıxmışım. Çox qəribə hiss edirəm. Bilmirəm nətər yazmışam, nə eləmişəm. Lisəyə kömək elədim deyə 3 dəfə nəzarətçi üstümə qışqırdı. Axırıncısında özüm çıxdım imtahandan ki, sonra etin olmasın. Sonra Zeynəb. Zeynəb necə yazdın? Bir dənə sualıma baxın, mən nöqtə düşmüşdü. Ona baxıb görmüşəm, yoxsa Misalım belə. burada Nazənin Zeynəbin davasını çəkirdim, amma flash açıldı. Deməli, Nisə bildiyi suala kömək eləməyib Zeynəbə. Ay kuru iftira aşağılar. Yox, həqiqətən bildim. Çıxıb indi çıxandan sonra vərəqə baxanda yadıma düşdü. O deməkdir ki, kömək eləməyib. Hə. Neçə imtahan? Nəysə. Sən başa düşür hər yeri.
Burada yol boyu Nazənin deyindi, ağladı, amma gəldi hamımızdan çox bal yığdı. Ayo, Zeynəb ən çox yığıb, sonra Nazən yığıb. Qabaqda Zeynəblə və Nazənlə yollarımız ayrılır. Onlar KFC gedirlər, bizdən Nisə ilə çatdırılmam var deyə Gənclik Mola gedəcəyik. Deməli uşaqlar biz indi Terranova'ya gəlmişik çünki burada endirimlər var. Nəsə almaq istəyirik ikimiz də. İnşallah bəyəndiyimizdə də taparıq. Burada endirimlər var. Burada özləri belə paltarları dəstəkdiriblər, amma məncə qəşəng dəstəkdiriblər. Normaldır. Mağazada sizin üçün bəzi paltarlar çəkirəm ki, bəlkə siz də almaq istəyirsiniz. Bu kofta çox şirin idi. Belə bir şey istəyirdim, amma geyinmədim. Çünki qabaqdan Xədicənin ad gün gəlir, ona uyğun paltar almaq istəyirəm. Burada isə tutturur ki, bu materialına bax. Görünüşü pis deyə materialın da pis olacağına inanıram. Burada belə don geyinmişəm, amma çox sadədir. Ad gün üçün deyil deyə bunu almıram və başqa mağazada daha qəşəngini tapacağına inandığıma görə almadım və məncə mənə o qədər də qəşəng qalmadı. Mağazadan çıxdıq Nisənin ağlına qəşəng bir fikir gəlib. Fikir ver ki, buradan belə tullanmağa yer var. Aha, Turbaya qədər. o turba. Hə, belə bax. Hə, Qucaqlayırsan. turbalı, hə. Nə qədər pula? Yəni pulsuz da məncə əyləncədir. Elə də bizə. Qaç, bək qaç. Biz Nisə'yle heç nə tapmadıq almağa. İndi gedirik evimizə. Sabahlarım inşallah bir də çıxıb nəsə alacaq. Əgər alınsa video çəkəcəm sizə. Və burada da videomuz sonlanır. Bura qədər izlədiyiniz üçün hamınızı öpürəm. Videonu bəyənib, yorum yazıb, like atmağı unutmayın və kanala abunə olmağı. Layla sən də sağ ol de. Sağ olun.